Vaxtınız xeyir olsun Xırdalanda. Yaxınlığında məktəb, bağça olan belə bir ev çəkib təqdim edirik. 11-sini su qızdırıcısını gördünüz, bu isə evin həyətidir. Qeyd edin ki, bütün əşyalarla birlikdə satılır, kürsüsünü də görürsünüz də. Kürsülərdir. Gəlin keçək, evin içində tanış olaq. Prospektdə tam olaraq yaxın ərazidə 5 nömrəli məktəbin yanında. Dəhlizin ümumi görünüşü dəhlizdən sağda sanuzel yerləşir. Bu isə evin mətbəxtidir. Mebel quraşdırılıb, bütün gördüyünüz altarivyan xaladinlik, kombisi, bütün əşyalar qiymətə daxildir. Bu isə sanuzeldir. Tam təmirli aksesuarla təchiz olunur. Dəhlizdə, geniş dəhlizdir. Burası isə yataq otağıdır. Qiymət 43 min manata təklif olunur. Start qiymətdir. Əşyalarına görə, yerinə görə, otaqların genişliyinə görə dəyər. Həqiqətən də dəyər buyur bu qiymətə. Burası isə qonaq otağıdır sonda. Əlavə nə suallarınız varsa, buyurub zəng edə bilərsiniz. Bizi TikTok'da, Facebook'da, Instagram'da da izləyin. İzlədiyiniz üçün təşəkkürlər.